Kanalımıza daxil olan məlumata əsasən Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlinin mühafizəçisi Ruslan Əmirli Milli Onkoloji Mərkəzinin önündən saxlanılaraq naməlum istiqamətə aparılıb. O, xəstəxanaya bacısını ziyarət etməyə gedibmiş. Bir müddət öncə özünü Milli Fədailər Hərəkatının sədri adlandıran və sosial şəbəkələrdə əlində silah olan şəkillərini paylaşan Fuad Muradov Kanal 13-ə eksklüziv müsahibəsində Ruslan Əmirovun qaçırılmasında əli olduğunu etiraf edib. Səs yazısını sizə təqdim edirik. Qeyd edək ki, Ruslan Əmirovun telefonuna zəng çatmır. Mənim arxamca durub AXCP ağzından gəlir. Dünən Əli Kərimliyə zəng eləmişəm, götürür necə Tapullazadəyə haqq qazandı. Dünən axşam mənə verdiyi suala bax. Əli Kərimli deyir ki, Ruslanı mıxlayarsan, gözü deyir geri götürsün, dedim götürmürəm. Mıxlayaram dedim, o tərəfə də keçərəm. Bax, bunlar çox ciddi ittihamlardır, ha. Bax, misal üçün, mən indi bu mənə əsas verir ki, Facebookda yazdım ki, Ruslanın itməyində Fuad Muradovun əli ola bilər. Misal üçün, yaxud da ki, əli var. Yaxud da ki, əli də var, hər şey də var. Yəni, açıq, etiraf edirsən... Mən onlara əlimi bağlı. Bəy, təhqir eləmə. İcazə versən, mən Facebookda status yazım ki, Milli Fədailər Hərəkatı Ruslanın saxlanılmasında ya qaçırılmasında öz rolu olduğunu deyir. Qaçırılmasında yaz elə. Yəni, qardaşım, açıq şəkildə yaza bilərəm. Heç kimsədən qorxacağımız, çəkinəcəyimiz yoxdur. Kim ki bizə dil uzadacaq, kim ki dövləti mühafizə edən insanlara dil uzadacaq, cəzasında tapacaq. Qaçırılmasında... Ruslan AXCP üçün bir dənə görkəmdir, vəssalam. Qoy görk olsun AXCP-nin gənclərinə ki, bizdən heç kim oyun oynamasın. Yəni, qaçırılmasında əlin olduğunu deyirsən də sən, etiraf edirsən. Qardaş, mən Ankaradayam, hələ ki. Yox, bildim də sən qaçırmasan belə, kiməsə deyə bilərsən, qaçıra bilər, güc strukturu olsun. Ola bilər, hər şey ola bilər, həyat. Yəni, etiraf edirsən. Milli Fədailər Hərəkatının adına... Yaz, qardaş, yaz. Nə istəyirsən yaz Nurlan. Yetər ki, dövlətimizin sütunlarına ziyan gəlməsin. Yetər ki, bu qara gürcülər siyasət yolunu seçsinlər. Xaos yolunu yox. Ha, oldu bəy. Sevə sevə siyasətə təhrik eləmək lazımdır. Döyə döyə yox. Sevə sevə. İstəyirlər örgədər, istəmirlər məcbur eləyək. Nə var ki? Bu da Azərbaycan hüquqi mühafizə orqanları üçün daha bir fakt. Azərbaycan vətəndaşını oğurlayıb və bunu etiraf edirlər.